收，虽然面做得搞得把松怪点点去看一下。Ötürmə və bu da 2-0, ikinci qol vurulur Azalın qapısına. Bu dəfə qolun müəllifi 12 nömrəli oyunçu Daniel Segovia'dır. Tamaşaçılar 17-ci dəqiqədə artıq hesab 2-0 oldu. Belə deyək, Neftçi bu görüşdə intriqanı çox tez öldü. Səqadır Kemal Bayramov. Anlaşla qarşılayarsınız. İndi 200 nöqtəsindən 200 zərbəsini yerinə yetirilən yaxın küncə doğru və Neftçi ilə savaşa bilər. Segovia ilk qolu vurur. Bu maçda Neftçi hesabı açır. Qarşılaşmanın debütündəcə Segovia Neftçinin heyətində ikinci qolunu vurur və Neftçi atəşi az sayılır. Bu qola sevinir. Qolun təkrarını bir qədər sonra izləyəcəyik. Elə ilk küncə zərbəsindəcə Segovia İspanyalı Daniel Luque çox yaxşı topu saxladı özündə Fərzin. Uzun ötürməsində çatacaq. Qol ola bilər. Zərbə və qapçıdan qaydadı. Daha bir zərbə. Bir çıxır. 13-cü dəqiqənin başlanğıcında Neftçi bu qolu vurur. Segovia idi fərqlənən futbolçu. İki zərbə gəldi ondan. Birini dəf eləyə bildi qapçı. İkinci zərbə isə torla qovuşdu. So, gibt's die Möglichkeit für Daniel Segovia. Und da ist das 2-0 für den SK in St. Pölten. Abschieds. Kann er sich durchsetzen. Stets mit der Schussmöglichkeit. Gebauer lässt den Ball aus und da kommt Segovia und da ist das 1-0. St. Pölten geht hier in Führung. Segovia nutzt diesen Fauxpas von Thomas Gebauer zum 1-0 für den SK in St. Pölten. Wir werden das Ganze sicher gleich noch in der Wiederholung sehen. Und der rutscht dann am Ball vorbei. Und auf der Gegenseite St. Pölten plötzlich mit dem Gegenzug. Der Ball schützt. Da ist Thürauer. Und jetzt führt die St. Pöltener aus dem Nichts. Segovia mit dem 1-0 für den SKN. Es ist eigentlich nicht zu glauben. Mattersburg spielt St. Pölten mit dem Standard und dann über den zweiten Ball gefährlich. Hier ein Zweikampf und Lukasen trifft den Ball nicht. Wird er auch entscheidend von Koch gestürmt. Und die Flanke von Schütz. Da ist Thürauer, da ist Segovia. Und die Partie ist wieder offen. 1-2. Der Joker sticht Lukas Daniel Segovia. Der Joker. İnsan kampasını Neftçi texnik məlubiyyət versə, həmin qərar birinci istifadəyə verilmiş Neftçi muzeyində olacaq ya yox. Neftçi hesabı bərabərləşdirir, hesabı bərabərləşdirir Neftçi. Nəhayət ki, ikinci qol vurur, hesab 2-2 oldu və baş məşqçi də sevinmir, fikir verin, sakit oturub yerində. Çünki yəqin ki, artıq onların da məlumatı var. Həmin o, limiti pozulmaz. Aber auch für ihn geht's weiter. Den schon Grünwald diesen Sturz davor unbeschadet überstanden hatte. So, da legt sich jetzt Lumo den Ball am ersten, am zweiten vorbei und macht das Tor 1-0 für St. Pölten in Minute 51. Im Verlauf gefällt ihm bis jetzt gar nicht. Positive Geschichte aus, wie hat sie sich bis jetzt, sie halten die Null, aber wie lange noch? Jetzt nicht mehr! Kontrolle zu bringen oder zu verarbeiten. Segovia fängt diesen Querpass ab. Galvao hat da jetzt geschlafen.
machen, aber dann spielt sie das gerne. Şener Rahimov burada. Topa çatır ama topu alabilmir. Kafe zerbe indirilir ve... Petrović. In Richtung Segovia. Der hier den Ball weiterleiten kann für Keita. Also die Austria ist... Karten auf der rechten Seite. Mit Platz, die Flanke. Fliegt rein Segovia. Und da ist die Riesenchance für Abwehr. Göstəricilərinə görə Navalovski kapitan sarğısı bu gün onun qolundadır. Onun zərbə meydançasına ötürməsi oyundan kənar vəziyyət yoxdur. Topu uzaqlaşdırmaq lazım. Rəşadın zərbəsi. Topu qaytarırlar geri. Neçə futbolçular və indi hücum başlayır. Segovia'nın ötürməsi və görəb rüber geht auf die rechte Seite Pirulescu links in der Viererkette spielt. Unterschied, ganz interessant ist ja, dass die Salzburger auch das letzte Duell mit St. Pölten mit 2 Toren Unterschied gewonnen haben. Alle Ballen, Navalovski. Çıxdır. Oynamalar irəliyə ötürmə. Solcan. Bu variantları çox deyil. Ona görə Cavid Hüseynova qaytarır. Topu və fikir verir. Cavid təzyiq altında oynamağa məcburdur və topu itirdi. Namiq Ələsgərov sürətli arxadan gələn Tellur. Bir nəfər üçün topladı. Təzyiq ötürməsi yerlə. Segovia oyuna ikən vəziyyət yoxdur. Hücum davam edəcək. Segovia. Segovia. Ötürməlidir oyundan kənar vəziyyət yoxdur. Qayda pozuldu. Pagalita boyası.